Salam, hoş gördük değerli Azad Söz izleyicileri. 23 dekabr 15.00'da Bakıda etiraz aksiyası keçiriləcək və bu aksiyanı təşkil edən Müdafiə Xətti İnsan Haqları Təşkilatıdır və təşkilatın həm təsisçisi Rüfət Səfərov Azad Söz'ün canlı efirindədir. Rüfət bəy, salamlayıram sizi. Salam Tural bəy, sizi və Azad Söz auditoriyasını salamlayıram. Doğrudan da İctimai fəal Bəxtiyar Hacıyevin həbsi ictimaiyyətdə qınaqla qarşılandı və baxmayaraq Bakı Apellyasiya Məhkəməsi keçirildi və məhkəmə yenə də həbsi qüvvədə saxladı. Bəxtiyar Hacıyev elan etmişdi ki, əgər Apellyasiya Məhkəməsindən buraxılmasa, azadlığı təmin olunmasa, aclıq aksiyası keçirəcək və dediyi sözün üzərində durdu. Artıq həbsxanada 5-ci gündür, səhv etmirəmsə, 5-ci gündür aclıq edib, yeməkdən imtina eləyibdir, səhhətində ağırlaşmalar, çətinləşmələr yaranıbdır və verilən məlumata görə bugün səhərdən ac ola-ola, halsız halda onu soyuq bir kameraya, karsa salıblar, vəziyyəti ağırdır, çətindir və insan haqlarının bu şəraitdə Azərbaycanda mövcudluğu, müdafiə xətti, insan haqları təşkilatını və inanıram ki, çox izləyicilərimizi, insanlarımızı da narahat edir. 23 dekabra miting təyin olunu Fəvvarələr Meydanında ətraflı Rüfət bəyin özündən xəbər alacaq. İlk öncə xahiş edirəm ki, yayımı bəyənin, paylaşın, daha çox insan izləsin, yayılsın, iştirak etmək istəyənlər qoşulsun. Rüfət bəyi dinləyin sonuna qədər və ümumiyyətlə digər suallarımız da olacaq Azərbaycanda insan haqları ilə bağlı. Buyurun Rüfət bəy, sözü sizə verirəm. Təşəkkür edirəm Tural bəy. İlk növbədə azad söz olaraq şərait yaratdığınıza görə, tribuna verdiyinizə görə minnətdarlığımı ifadə edirəm. Vəziyyət gerçəkdən ağır bir şəkil alıbdır. Repressiya bütün şiddət və zorakılığı ilə davam edir. Xüsusilə 2022-ci ildə bəlli oldu ki, Azərbaycan hakimiyyətinin siyasətində söz və fikir azadlığına, mətbuat və məlumat azadlığına, özünü ifadə etməyə, tənqidə qətiyyən yeri yoxdur. Yanvar ayından başlayaraq, indiki ay, dekabra qədər, ilin sonuna qədər, hüquq müdafiəçiləri, jurnalistlər, partiya sədrləri ard-arda cəmiyyətdən təcrid olundular və ya xüsusi ittiham qaydasında təqib olunmaqdadırlar. Sonuncu, ictimai fəal Bəxtiyar Hacıyev həbs olundu 9 dekabr 2022-ci ildə. Əslində, Bəxtiyarın həbsi bizdən ötürü gözlənilməz deyildi, çünki artıq anonsu var idi. Elə cari ildə Bəxtiyarı iki dəfə hökumət dairələrinə bağlılığı şübhə doğurmayan dəstələr tərəfindən oğurlanması faktı Azərbaycan cəmiyyətində bəllidir. Bəxtiyarı oğurlayıb onun başına olmazın oyunlar açmışdılar və biz xatırlayırıq. Mən hazırki fürsətdən istifadə edib nisbətən fərqli ritorikadan və açıq şəkildə danışacağım ki, Azərbaycan cəmiyyəti nəyin nə yerdə olduğunu bilsin. Zamanında Tural bəylə biz canlı yayım açanda Bəxtiyar Hacıyevin hansı işgəncələrə, pis rəftara məruz qaldığını danışmışdıq. Bəxtiyarı yaşadığı evin qarşısından oğurlayıb, aparıb, onu işgəncəyə məruz qoyub, üzr istəyirəm ifadəmə görə onun üzərində sid ifraz eləmişdilər. Nəyə görə? Çünki o, Azərbaycan hakimiyyətini tənqid edir, Daxili İşlər Nazirliyini, Nazir Qılayət Eyvazovu, İlham Əliyevi, bütövlükdə hakimiyyətin yürütdüyü siyasəti qəbul etmir. Və bu son 1-2 ilə bağlı deyil. Bəxtiyarın 40 yaşı var. Bəxtiyar bu 40 illik ömründə demək olar ki, 15 ildən çoxdur ki, davamlı olaraq təqiblər altındadır. Daha əvvəl də bir dəfə həbs həyatı yaşayıb, inzibati həbs həyatı yaşayıb və onu susturmaq mümkün olmadıqda Bəxtiyarın əzmini, iradəsini sındırmaq üçün belə iyrənc, mənfur metodları əl atmışdılar. Və ikinci dəfə Bəxtiyarı oğurlayanda, onu bantizmin rəisinin qarşısına aparanda, Əbülfət soyadını bilmirəm, adlı şəxsdir rəis, onun qarşısına aparanda açıq surətdə rəis söyləmişdi Bəxtiyara ki, əgər sən Daxili İşlər Naziri Vilayət Eyvazovun barəsində, Nazirliyin barəsində tənqidi fikirlərinə ara verməsən və s. səni daha da ağır münasibətə layiq biləcəyik biz həyat və sağlamlığın üçün. Və daha da ağır münasibət nədir? Xitam olunmuş cinayət işi üzrə Bəxtiyarın özü hansı ki hücuma məruz qalmışdı, Bəxtiyarı cəmiyyətdən təcrid edib, tamamilə saxta və qurama əsaslarla onu həbs qəti imkan tədbirinə məruz qoydular. Siz baxın, oğurlanır, işgəncəyə məruz qoyulur, ləyaqəti alçaldılır, ən pis davranışlar səgilənir. Bakı Şəhər Baş Polis İdarəsinin rəisinin qarşısında zorakılıq göstərib, onu diz söktürmək istəyirlər, döyürlər, xəsarətlərlə
cəmiyyətə yenidən qaytarırlar. Bütün bunlar bir nəticə vermədikdə isə Bəxtiyarı həbs edirlər. Mən bu həbsin təfərrüatlarına təbii toxunacağam, detallara keçmək istəyirəm. Bəxtiyar 5 gündür ki, Tural bəy, azılıq aksiyası keçirir. Qeyd etdiyiniz apellyasiya instansiyasında müəyyən ümidlər vardı ki, bəlkə İbtidai İstintaqın, Xətai rayon məhkəməsinin çobud səhvini apellyasiya instansiyası aradan qaldırar. Ən azı ev dustaqlığı qətimkan tədbiri seçilər. Bu olmadı. Bəxtiyar Hacıyev həmin gündən etibarən azılıq aksiyası keçirməyə start verdi. Şübhəsiz ki, biz istənilən vətəndaşın azılıq aksiyasını davam etdirməsindən yana deyilik və buna çağırışı əslində qeyri-etik sayırıq. Çünki burada həyat və sağlamlıq var. Amma nə etməli ki, açıq deməliyəm, bu xarabaxanada, burada artıq dövlət-dövlət təsisatından bəhs eləmək yersizdir. Bu mafiya idarəçiliyində, bu mafiyacıların qarşısında bütün yuridik instrumentlər öz etibarını itiribdir. Məhkəmələr, əməliyyatçılar, təhqiqatçılar, prokurorlar, hakimlər siyasi rejimin əlində bir alətdir, maşadır. Son ümid, daha doğrusu son istinadgah kimi insan öz canına qəsd eləyir və cəmiyyətə xitab eləyir. Çağırış edir ki, bəlkə yerli cəmiyyət, fəallar, bütövlükdə beynəlxalq dairələr bu hala reaksiya verərlər. Ötən gün mənim özümə də məlumat vermişdilər və rəsmi qaydada elan elədilər ki, güya Bəxtiyar Hacıyev acılıq aksiyasını dayandırıbdır. Bununla bağlı yandaş media məlumat da yaydı. Təbii müdafiəçilərlə bərabər qərara gəldik ki, bu inandırıcı olmaya bilər. Çünki əvvəlki təcrübələr var. Ən azı Mehman Hüseynovun təcrübəsi var, Tofiq Yadubun təcrübəsi var, Salih Hüsləmli məsələsi var ki, penitensiyar xidmət bu xüsusda daha çox saxta, uydurma, quranma mövzularla, məlumatlarla ictimai rəyə çaşdırır. Bəxtiyarın müdafiəçilərini belə deyək də çaşdırır. Özə fikir verin. Bu şənbə və bazar gününə bu təsadüf edilir ki, kommunikasiya və ümumiyyətlə vəkillərin gedişi gəlişi əngəllənsin, baş tutmasın. Mənə bildirdilər ki, bəs Bəxtiyar acılığı dayandırıb onun yanına sovqat, yemək və s. aparmaq lazımdır. Bugün səhər-səhər 9:00-da vəkil Aqil Layız Bəxtiyarın yanında oldu. Bəlli oldu ki, nəinki Bəxtiyar acılıq aksiyasını davam etdirir, o işkəncələrə məruz qalıbdır, pis rəftərə məruz qalıbdır. Şənbə günü Tural bəy, Bəxtiyarı səhər saat 5-də kamerada qandallayıblar. Onu sürüyə-sürüyə, təhqir edə-də, təhdid edə-də, hədəliyə-hədəliyə aparıblar Kars'ın kamerasına. Kars'da siz təsəvvür edin ki, istili sistemi qəti yoxdur. Dekabr ayında, qışın bu vaxtı bu çağında adam buz bir döşəmənin üzərində 8 saatdan artıq saxlanılıbdır. Bu 8 saat ərzində Bəxtiyar dəfələrlə su istəyibdir. Bu faşistlər, mən yenə deyirəm, əvvəlcədən mən xəbərdarlıq elədim ki, ritorikamda fərqlilik olacaq. Bu heyvanlar, bunların adı insan deyil. Bu nakəslər suyu gətirib bu 8 saat ərzində bir neçə dəfə Bəxtiyara göstəriblər, sonra isə qaytarıblar. Göstərib qaytarıblar. Bəxtiyar əyləşibdir həmin o Kars'ın kamerasının bir küncündə istili sisteminin üzərindəki o dəmir barmaqlı, hansı ki istili sistemi verilmir. Bu mənzərə mənə tanışdı. Nəyə görə mənə tanışdı? Eyni şəraitdə mən də zamanında saxlamışam. Elə qış vaxtlarında. Bəxtiyar onun belə deyək də kənarında dayanıb və bu 8 saat ərzində bu adamlar ancaq və ancaq su göstərib bunu ələ salıblar. Bundan sonra Bəxtiyarın əlini qandallayıb, məcburi qaydada, zorakılıqla aparıblar bir saylı Bakı İstintaq Təcridxanasının rəisi Elnur adlı şəxsin qəbuluna. Bu Elnur, yəqin özü də dinləyəcək, hansı ki metodlar tətbiq edir bugün siyasi məhbuslara Bəxtiyar Hacıyevin timsalında. Nakişi, bunun adı var, nakişi hərəkətlərdir bunlar. Burada nə qanundan, nə hüquqdan, nə vicdandan, nə ədalətdən bəhs eləmək gülüncdür. Bunun adı nakişilikdir. Belə bir münasibəti sən sərgiləyirsən, hələ üstəlik də Bəxtiyarə hədə gəlirsən ki, sən acılıq aksiyası ilə bağlı ünvanladığın ərzədə dəyişiklik elə. Bəs orada sən Vilayət Eyvazovun, İlham Əliyevin adını hallandırmışsan. Sən deyil, bilmirsən ki, sən kimin ərazisindəsən. Elə bir ki, bu Elnur qanunu oğrudur. Bu elə bir ki, belə deyək, öz mülkiyyətidir və bu öz mülkiyyəti xüsusi mülkiyyətində xəbərdarlığı elə ki, sən bilmirsən ki, mənim ərazimdə bu hərəkətləri etmək sənə daha nələrə baha başa gələ bilər. Bəxtiyar qətiyyətlə söyləyibdir ki, ərzədə göstərdikləri konkretdir və dəqiqdir. İmtina eləməyəcək, acılığı və davam etdirəcək. Demək, bundan sonra Bəxtiyarın kamera yoldaşlarını işgəncəyə məruz qoyub, döyüblər, təhqir eləyiblər, gətiriblər Bəxtiyarın üzərinə ki, siz təzyiq göstərməlisiniz. Əgər Bəxtiyar acılıq aksiyası keçirməsə, sizin özünüzə qarşı daha da ağır münasibət ortaya qoyulacaq. İşləriniz daha da ağırlaşdırılacaq. Onlar da yəni, kimlər... acılığını dayandırmasını istəyirlər. Bəli, bəli.
Onlar da bu və digər kriminal ola bilər ki, indi saxta ittihamlar üzrə ola bilər. İşlər üzrə ittiham olunan saxlanılan şəxslərdir təcridxanada. Bəxtiyara bildiriblər ki, sənə görə biz bu vəziyyətdəyik. Daha da ağır münasibət olacaq. Sən aclığı dayandır. Biz burada öz yaşayışımızı, öz dustaq həyatımızı davam etdirək və s. Siz baxın, Bəxtiyar Hacıyev deyibdir ki, əgər söhbət sizin problemlərinizin həllindən gedirsə, quruca bir ərizə yazaram formallıq xətrinə. Güya ki, mən aclığı dayandırmışam, amma mən yemək yiyən deyiləm. Razılaşdırıblar, hə, yaxşı, deyirsən bir ərizə yaz, aclığı dayandırmışam. Bunlar bizim əl çəksinlər. Bu şəkildə Bəxtiyar ərizəsini verib, amma yemək yeməkdən qətiyyətlə imtina eləyibdir, yenidən qaytarıblar Bəxtiyarı kameraya. Hər dəqiqə nadzor gəlib yaxınlaşıbdır, sual veribdir. Bəxtiyar yemək yeyibdir, yoxsa yox? Təxminən bir 4-5 dəfə. Məlum olubdur ki, ümumiyyətlə qeyd elədiyi kimi yemək yeməkdən imtina eləyib. Yetər ki, bu birisi bu günahsız, təqsirsiz, heç bir belə deyək də, bu məsələyə qatqısı olmayan dustaqlardan əl çəksinlər. Siz təsəvvür edin ki, Karsdan sonra Bəxtiyarı saxlayıblar, bunlar ifunət ilənən, pis gündə, üzr istəmi ifadəmə görə, it kökündə bir otaqda, güya ki, bu sanitar tipli otaqdır, güya. Bundan sonra Bəxtiyar tələb eləyibdir ki, bütövlükdə onu buradan çıxarıb, həyatı üçün təhlükə var, izah eləyəcəm nəyə görə, Dövlət Təhlükəsizlik Xidmətinin İstintaq Təcridxanasını etap eləsinlər. O hesab eləyir ki, Ceyhun Həsənov uzun illər daxili işlər orqanlarında polisdə xidmət elədiyinə görə bugün öz iradəsi daxilində deyil, əsasən də Vilayət Eyvazovun təsiri altında ola bilir, necə ki, var. Ona görə də Vilayət Eyvazovunda, Daxili İşlər Nazirliyində, bu hakimiyyətində Bəxtiyara onun deməsinə görə, elə faktlar da onu deyir, düşməncəsində münasibət göstərdiyinə görə hesab edir ki, təcridxanaya, DTX-nın təcridxanasına etap olunmalıdır və bunu da əsaslandırıbdır, ərizəsində əsaslandırıbdır. Yəni, Bəxtiyar Hacıyev yəni, müraciət edib ərizə ilə ki, bu təcridxanada deyil, Dövlət Təhlükəsizlik Xidmətinin təcridxanasında qalmalıdır. Bəli, bunu da ondan əsaslandırıbdır ki, PNTSR xidmətinin hazırki rəisi Ceyhun Həsənov, qeyd elədiyim kimi, əvvəllər uzun illər polis əməkdaşı kimi fəaliyyət göstərdiyinə görə, zabit, yüksək rütbəli şəxs olduğuna görə, bugün Daxili İşlər Nazirliyinin təsir etmə imkanları ola bilər. Daxili İşlər Nazirliyi də bugün Bəxtiyar Hacıyevə hansı münasibəti ortaya qoyur, daha hər şey aşkardır deməyə ehtiyac yoxdur. Əvvəllər şübhələnirdim, artıq məndən ötürü də aydındır ki, elə Bəxtiyarı da o, iki dəfə oğurlayıb başında elə olmazın oyunları açanda bu nazirliyə adiyyatı olan hansısa dəstələrdir. Şəkil cinakar dəstələrdir. Artıq şübhə yeri qalmıyor. Mən burada Təhsil Nazirliyindən, Kənd Təsərrüfatı Nazirliyindən və s. şübhələnməli deyiləm ki. Bundan sonra demək Bəxtiyar Hacıyev qeyd elədiyim kimi vəkili ilə danışandan sonra deyibdir ki, mən qətiyyəm. Acılıq aksiyasını davam etdirməkdə. Tural bəy fikir verin, bu Karsda o soyuq otaqda saxlanılarkən bu adam qan qusubdu, öcüyübdü daha doğrusu belə. Çox üzr istəyirəm, bu bayra gedəndə yüngül, qan olubdur. Təsəvvür edirsiniz nə deməkdir? Bu artıq tamamilə bütün qanunların, hüquqların, konvensiyaların, sənədlərin tamamilə xaricində olan heyvani bir münasibətdir. Mən qeyd elədiyim kimi, heyvana da belə münasibət göstərilməli deyil. Heç şübhəsiz ki, bugün Azərbaycan insanına, Bəxtiyar Hacıyevə belə münasibət göstərilir. Mən buradan xitab edirəm Azərbaycan hakimiyyətinə, onun rəhbərliyinə, dövlət başçısı İlham Əliyevə şəxsən. Vilayət Eyvazova, Ədliyyə Naziri Fikrət Məmmədova, Ceyhun Həsənova, nədir bu işlərin mahiyyəti? Ona görə ki, Bəxtiyar Hacıyev sizi qəbul etmir. Ona görə ki, sizi daim tənqid atəşinə tutur. Əlbəttə ki, bu illər ərzində dünyanın bir sayılı təhsil müəssisəsinin məzunu Bəxtiyar Hacıyev, yüksək təhsilə malik olan, vətəndaş fəallığına malik olan Bəxtiyar Hacıyev, sizlərin qabağında diş söksəydi, sizin dediklərinizlə oturub dursaydı, heykəllərin qabağına gedib alnını öz dizinə vursaydı, diframplar, mətnamələr söyləsəydi, bugün Bəxtiyar Hacıyev Karsda qan qusmazdı. Qan ifraz etməzdir sizi əvəzinə. Oturardı hansısa nazirlikdə və yaxud nazirin hansısa bir portfeli Bəxtiyarın əlində idi. Belə bir şəkil alıbdı Azərbaycan cəmiyyətində, daha doğrusu Azərbaycan siyasi və hüquqi rejim olaraq belə bir idarəetmə forması alıbdı. Ona görə də biz Müdafiə Xəyyət İnsan Haqları Təşkilatı olaraq tələsərək qərar verdik ki, 23 dekabr 2022-ci il tarixdə saat 15:00-da Azərbaycan cəmiyyətinə müraciət eləyib, şəhərin mərkəzinə, Fəvvarar meydanına dəvət eləyib. Gəlin, birlikdə bu işgəncə mühitinə, qeyri-insanı rəftar zəmninə birlikdə etiraz edək. Bu işgəncələrin durdurulması ilə bağlı vətəndaş cəmiyyəti institutları, media mənsubları, hüquq fəalları, müdafiəçilər, vəkillər, yazıçılar, jurnalistlər və s. bir sözlə Azərbaycan cəmiyyəti gəlin bərabər etiraz edək bu hala. Mənim və mənim həmkarlarımı müdafiə xətti olaraq bu siyasi hakimiyyətin hansısa qollarında zərrəcə də olsun bir
ambisiyası yoxdur. İstəmirəm sizin hakimiyyətinizi, istəmirik sizin mandatınızı, istəmirik sizin hansısa portfel, nazir portfelinizi, hakimliyinizi, vəkilini. İstəmirik bunları. Sadəcə olaraq siz bizlərlə insan kimi davranın. Tutursunuz, həbs edirsiniz. Qanunsuz və qurama əsaslarla. İstəyirsiniz, oğurluyursunuz, başımıza olmazın oyunlar açırsınız. Nədir bunun izahı? Nəyə görə belə olmalıdır? Kimsə çıxıb bu meydanda buna cavab verməlidir, yoxsa yox? Kimə biz xitab eləyək? Qanunları siz istifadə olunmuş tuvalet kağızına çevirmişsiniz. Heç bir dəyəri yoxdur. Konstitusiyanı siz bir neçə dəfə zorlayıbsınız. Hüquqi təcavüzə məruz qoymuşsunuz. Konstitusiyanın, anayasanın bu ölkədə plintusdan aşağı bir qiymət həddi var. Hara biz müraciət eləyək? Heç bir qanun, heç bir müddəə tanınmır. Hara müraciət eləyək? Biz dostlarımızı, vətəndaşlarımızı, həmfikirlərimizi, tənqidçiləri necə qoruyaq? Necə qoruyaq? Ona görə də son istinadgah kimi biz qərar verdik ki, dostlarımızla bərabər artıq etiraz aksiyası keçirək. Kriminal hakimiyyətə, kriminal üsul idarəyə, repressiya mühitinə, işgəncə zəmininə etiraz eləyək. Bunun başqa cür artıq da alternativini biz görmürük. Əks halda siz baxın da, mən təkrar edirəm. Tamam da, tutursunuz, cəmiyyətdən təcrid edirsiniz, adam da acılıq aksiyası keçirir. Sizə qarşı zorakılıq göstərmir, sizi söymür, sizi təhqir eləmir. Bu qədər heyvanlı münasibəti qarşısında yenə də qeyri zorakı instituta, metoda üstünlük verir, acılıq edir. Adamı şantaj edirlər, döyürlər, qandallayırlar, təhqir edirlər, işgəncəyə məruz qoyurlar ki, sən acılıq edə bilməzsən. Nəyik biz heyvanıq sizin əlinizdə? Sizin əlinizdə biz itiyik, nəyik biz? Nə varlıq hesab edirsiniz siz bizi? Nə? Ona görə də Tural bəy, bu canlı yayından əvvəl də mən hazır ki Facebook profilimdən müraciət etdim və Azərbaycan hakimiyyətinə bunları layiq bilən, bizi bu hallarla belə deyək, sındırmaq, əzmimizi sıradan çıxarmaq fikrində olanlara bildirdim ki, bəli, Bəxtiyarın başına astığınız oyunları zaman-zaman bizlərində başına asmışsınız və bundan sonra da əlinizdən nə gəlirsə əsirgəməyin. Təkrar edirəm mən. İstəyirsiniz elə bu efirdən sonra yenə də məni, Rüfəti, digərləri, dostlarımızı, Zahar Əkbəri, Zəfər Əhmədovu, hansı ki hazır ki aksiyanın məsuliyyətini daşıyan şəxslər tutun, aparın, Bəxtiyarı necə münasibət göstərmişsiniz. Başımıza sidi ifrəz eləyin. Amma biz doğru bildiklərimizi sizin sifətinizə çırpmaqda davam edəcəyik. O Bəxtiyarın soyuq karsda kustuğu, öydüyü o qanı sizin sifətinizə çırpacaq. Bəxtiyarın o soyuq kamerada, o şəkildə əsircəsinə halını, daha doğrusu əsircəsinə sizin nümayiş etdirdiyiniz o halları sizin üzünüzə çırpacaq. O Bəxtiyar o şəkildə qan ifraz eləyir. Dinç şəkildə sizin bu əməllərinizin üstündə çırpacaq. Çünki bunun başqa alternativi yoxdur. Nə qədər olar artıq? Nə qədər olar? Nə vaxta qədər bu davam edəcək Tural bəy? Mən heç zaman bu şəkildə açıq narahat, emosional olmamışdım. Amma artıq vəziyyət onu diktə eləyir ki, biz həddindən artıq narahat olaq. Vəziyyət biz düşündüyümüzdən də, anladığımızdan da, gördüyümüzdən də daha da ağır bir şəkildədir. Ona görə... 23 dekabr 15:00-da Fəvvarələr meydanında müdafiə xətti sizin təşkilat bunu təşkil eləyir. Plakatlarınız olacaqmı? Hansı formada keçəcək aksiyanız? Təxminən nə qədər insan orada olmasını istəyirsiniz? Müraciət etmişsinizmi Bakı Şəhər İcra Hakimiyyətinə? Formallıq xətrinə Tural bəy, Bakı Şəhər İcra Hakimiyyətinə biz müraciət etmişik. Hansı ki, konstitusiyanın bizə verdiyi yığıncaqlar azadlığı, sərbəst toplaşma azadlığı bu konvensiyada bizə bu haqqı verir. Onu diktə edir ki, məlumat verməklə, xəbərdar verməklə istənilən məkanda düzdür, müəyyən istisnaları çıxmaq şərti ilə özümüzü sərbəst ifadə edə bilərik. Müdafiə xəttinin həmkarı Zəfər Əhmədov artıq o müraciəti hazırlayıb və elektron qaydada da göndəribdir. Mən inanmıram ki, razılıq verə, çünki Bakı Şəhər İcra Hakimiyyəti elə onun meri də aydın məsələdir ki, bu hakimiyyətin siyasi, iqtisadi və s. maraqlarının həmişə təminat, belə deyək də, qulluqçusu olubdur. Amma bununla belə razılıq verilsə də, verilməsə də, biz son üsul kimi, metod kimi bu metoddan, bu üsuldan istifadə edəcəyik. Yığışıb ora qışqıracaq, bağıracaq. Və cəmaatı da dəvət edəcək ki, gəlin bizlə bərabər bu hala etiraz eləyək. Hüquq müdafiəçiləriyik biz. Biz güya kimlərinsə haqlarını, hüquqlarını qorumaq fikrində gör özümüz nə gündəyik də biz. Bəxtiyar Hacıyev kimdir? Hüquq fəalıdır. İctimai fəaldır, aktivistdir. Güya o kimlərinsə haqlarını müdafiə etmək istəyirdi. Əslində isə bütün ömrünün yarış hissəsini buna həsr eləyib. Amma gör özü və biz nə gündəyik? Onun dostları, onun məsləkdaşları nə gündəyik ki, biz son istinadgah kimi sərbəst toplaşmadan istifadə eləyək. Plakatlar olacaq.
Şüarlarınız nə olacaq? Siyasi məhbuslara azadlıq, eyni zamanda Bəxtiyar Hacıyev azadlıq, işgəncələrə son, pis rəftərə son, bütövlükdə bu repressiv mühitdə son, bu və buna bənzər olan şüarlar olacaq. Əvvəlki biz dövləti nə son belə bir şüarlarınız var idi, səhv etmirəmsə may ayında keçirmişdiniz. Davam edəcək 14 may aksiyasının əsas təbliğatçı və təşviqatçılarından biri də elə mən özüm idim. Bəxtiyar Hacıyev də həmin aksiyanın təşviqatçısı idi. Kriminal hakimiyyətə, kriminal idarəçiliyə qarşı dövlət demirəm, çünki belə dövlət olmur. Belə dövlət təşkilatları olmur, belə dövlət idarəetmə orqanları, bu mafiya idarəçiliyidir. Mafiyozlar, bir dəstə mafiyozlar gəlib çıxıbdır bu Azərbaycanın başında, ayrı-ayrı nazirliklərdə, komitələrdə və s. əyləşib bizimlə təbə kimi davranırlar, bizimlə qul kimi davranırlar. Mafiya idarəçiliyi... Kimlərə müraciət edir? Bizim müraciətimiz aşkar və açıqdır. Mən canlı yayın vasitəsilə də söyləyəm. Ümumi cəmiyyətdən başqa mən nəzərdə tuturam. Yəni, məsəl üçün, bax, sizin həmkar olmasanız da, amma eyni cəbhədə olan, eyni sferada, ictimai sektorda olan müxalifət partiyaları var, təşkilatlar var, siyasi təşkilatlar var, qeyri-siyasi ictimai təşkilatlar var. Yəni, onlar da mı nəzərdə tutursunuzmu, onlarla danışıq aparırsınızmı, onlar da bir aksiya qoşulsunlar? Tural bəy, təxminən 2-3 saat bundan öncə mən aksiyanın anonsunu sosial şəbəkə üzərindən verdim və ondan bir qədər sonra artıq biz canlı yayımdayıq və reaksiyalar var. Mən orada canlı yayımda profil üzərindən açdığım deməli yayımda bir fikir irəli sürdüm. Azərbaycan hakimiyyətinin cibində və əlində olmayan, cibindən boylanmayıb da əlində peyda olmayan bütün tənqidçiləri dəvət edirik müdafiə xətti olaraq 23 dekabr 2022-ci ildə 15:00-da Fəvvarlar meydanında. Bəli, şübhəsiz ki, siyasi partiyalara, Azərbaycan Xalq Cəbhəsi Partiyasına, Milli Şuraya, Müsavat Partiyasına, ADR, Vətəndaş və İnkişaf Partiyasına və eləcə də digər bütövlükdə hakimiyyətə bugün müxalif olan mərkəzlərə, Vətəndaş Cəmiyyəti İnstitutlarına, Hüquq Müdafiə Təşkilatlarına öz iradəsi, öz əzmi, öz hərəkətləri belə deyək də sərbəst olan, başqalarının kirayəsində və icarəsində olmayan bütün mərkəzlərə xitab etmişik ki, buyurun, gəlin bərabər etiraz edək. Biz təkrar edirəm, hansısa mandat uğrunda, hakimiyyətin hansısa qolları uğrunda və s. yox, hələ belə işgəncə pis münasibətə etiraz edirik ki, belə cəmiyyət mi olar, belə dövlət həyatı mı olar, belə toplum həyatı mı olar ki, biz buna layiq bilirik, məruz qalırıq. Gəlin bərabər etiraz edək. Ona görə də biz inanırıq və ümid edirik ki, xitab etdiyimiz mərkəzlər, siyasi və hüquq mərkəzlər xüsusilə buna həssasiyyət yanaşacaqlar. Eyni zamanda beynəlxalq təşkilatlara bizim müraciətlərimiz var, davamlı şəkildə əlaqə saxlayırıq. Xarici ölkələrin, xüsusilə də Qərbin və Avropanın Azərbaycanda mənzilindən diplomatik korpus nümayəndələrinə bizim müraciətlərimiz var ki, müşahidə etsinlər, aksiyanı monitoring etsinlər ki, baxın, bu ölkədə ictimai aktivistlər, hüquq müdafiəçiləri nə gündədir, nə vəziyyətdədir. Biz təkrar edirəm, Azərbaycan cəmiyyətində buradan xitab edirəm. Sizi seçkiyə indiki halda, sizi seçki zəminində hansısa bir mübarizəyə, deputat mandatı uğrunda, prezidentlik və s. belaxır bunlara sövq etmirik. Yəni biz hazırda hüquq müdafiə təşkilatı olaraq, hüquqi bir orqanizm olaraq, əslində bizim də bir öhdəliyimiz deyil bu. Siyasi təşkilatlar qoy bundan məşğul olsun. Hakimiyyətə bu və ya digər ambisiyası olan mərkəzlər qoy bunun qayğısına qalsın. Əgər təbii ki, onlar üçün maraqlıdırsa. Hüquq müdafiəçisi olaraq işgəncə mühitinə, pis rəftar mühitinə etiraz edirik və deyirik ki, acizik bu durumun qarşısında. Nəinki başqalarının haqlarını qorumaq, öz hüquqlarımızı savunmaqda, müdafiə eləməkdə aciz durumdayıq. Və hesab edirik ki, indiki halda bizə, hüquq müdafiə təşkilatlarına, üzr istəyirəm, sən... Bəzilərdən xahiş edirəm ki, yayımı bəyənin, paylaşın, biz daha fərqli mövzulara da çıxacaq, təbii ki, imkanlarla bağlı. Azad söz kanalına abunə deyək. Tural bəy, sən gəlir sizə, yoxsa bu... Yox, sizdəndir, sizdəndir olan. Mənə axı, bizdən ki, gəlmə... Biz indi müfətlər bitirsin, biz müfətlər üzərində. Dəyərli dostlar, biz müfət bəydində əlavə edirəm mən, 23 dekabrda, saat 15:00-da Fəvvarlar meydanında, Tarqov kimi tanıdığınız yerdə aksiya təşkil edirlər. Tarqovda bir neçə girişi var, tanıyırsınız. Rüfət bəyin indi yenidən qaydaq. Rüfət bəy, buradasınız. Rüfət bəy. Bir əhtimal bəy, mən düşünürəm ki,
Çox üzr istəyirəm bu texniki səbəbə görə aradan qaldırdım. Mən düşünürəm ki, Azərbaycan cəmiyyəti və müraciət elədiyimiz mərkəzlər məsələyə həssas bir tərzdə reaksiya verəcəklər. Rüfət bəy, Azərbaycan hökumətini eşidirəm, siz eşidirsiniz məni. Rüfət bəy. Siz zəhmət olmasa çıxın təzdən. Tural bəy, eşidirsiniz məni Tural bəy? Mən eşidirəm, siz nə eşitmirsiniz? Amma mən hesab edirəm ki, bizim hazırki müraciətimiz xitab etdiyimiz dairələrdə ciddiyyət, həssaslıq deməli ortaya qoyacaq və düşünürəm ki, 23 dekabr 2022-ci il saat 15:00-a təyin olunan aksiyada hamı iştirak edəcək. Belə bir insanlıqda, hüquqda, qanunda, ədalətdə payı olmayan üsul idarəyə öz reaksiyasını verəcək. Və mən hesab edirəm ki, bu hallar aradan qalxmasa, qətiyyətlə söyləyirəm, davamlı surətdə edəcəyik və bütün tənqidçiləri, bütün siyasi mərkəzləri və bunun əslində bədəlinin nə ola biləcəyini də mən anlayıram. Mən anlayıram. Mən başa düşə bilmirəm. Bu kimdir bu? Rüfət bəy, eşidirsiniz mənim? Rüfət bəy. Rüfət bəy, zəhmət olmaz. Mən Rüfət bəy çıxardım. Rüfət bəy, eşidirsiniz məni? Dəyərli dostlar, 23 dekabrda mən gözləyirəm ki, ümid edirəm ki, siyasi təşkilatlar da qoşulacaq. Baxmayaraq ki, səhv etmirəmsə, sentyabr və oktyabr aylarında Milli Şura, yox, Azərbaycan Xalq Cəbhəsi Partiyası aksiyalar təşkil etmişdi və davamlı olacağını da bildirmişdi. Sözün açığı, hansı səbəbdən aksiyalar keçirdiyini ümumi səbəblərdən, ölkədəki durumdan, ümumi azərbaycanlı durumdan dolayı aksiyalar keçirməyi elan etmişdilər və keçirdilər və davamlı olacağını bildirmişdilər. Ölkədə azərbaycanlı durum davam etməsinə baxmayaraq, bu nədənsə, hansı səbəbdənsə dayandı. Aksiyalar keçirməkdə israrlı olduqları halda dayandırdılar. Amma xüsusi məsələ ilə bağlı Bəxtiyar Hacıyevin həbsinə qarşı, ümumiyyətlə Azərbaycandakı insan haqlarının bu pis durumuna qarşı Rüfət Səfərovun da həm təsisçisi olduğu Müdafiə Xətti İnsan Haqları Təşkilatı bu aksiyanı təşkil edir. Sözün açığı mənim Rüfət bəyə əlavə suallarım var. Rüfət bəyin texniki problemi. Məsələ burasındadır ki, Tural bəy, zəng, çox üzr istəyirəm, zəng görünmür ki, bu hardan daxil olur. Mən notebook üzərindən sizinlə canlı yayıma qoşulmuşam. Ona görə mən çaş-baş qalmışam ki, bu zəng hardan daxil olur və belə bir problem, texniki problem yaranıb. Bunu anlaya bilmirəm. Ona görə üzr istəyirəm məni lütfən. Rüfət bəy, dediniz ki, müraciət etdiyiniz qurumlar var. Ölkə içində yox. Başqa hansı beynəlxalq təşkilatlara müraciət etmişsiniz ki, bu məsələni gündəmdə saxlasınlar Bəxtiyar Hacıyevin və Bəxtiyar Hacıyev özü də xarici görüşlərdə bəzi diplomatlarla, siyasətçilərlə görüşürdü. Bu görüşdüyü insanlardan bir reaksiya varmı? Ciddi bir reaksiya varmı? Təzyiq varmı? Azərbaycan hökumətinə qarşı ki, onu azadlığa buraxsınlar. Demək, Müdafiə Xəttinin beynəlxalq əlaqələrinə məsul olan həm təsisçi Zaur Əkbər hazırki durumla bağlı olaraq Avropa Şurasının, Avropa Birliyinin bütün institutlarına, mərkəzlərinə müraciət edibdir. Qərbin, xüsusilə də ABŞ-ın İctimai və Dövlət institutlarına, Dövlət Departamentinə bununla bağlı məlumatlar veribdir. Beynəlxalq Amnistiya Təşkilatı, Norveç İnsan Haqları Evi və bütövlükdə demokratiyadan, hüquqi dövlətdən, insan haqlarından yana olan nə kimi mərkəzlər varsa, həm yerli, həm də beynəlxalq planda biz çalışırıq ki, məlumat mübadiləsi edək və hazırki durumu çatdıraq. Reaksiyalar necə olacaq? Adekvat olacaqmı, yoxsa yox? Ləngəzəkmi, yoxsa düşünürəm ki, ciddiyyəti ilə olacaq? Bunu zaman göstərəcək. Amma mən bütün çıxışlarımda bir məsələnin altını cızaraq söyləmişəm. İnsan haqları heç bir ölkənin daxili problemi deyil. Bu, universal xarakter daşıyır. İşgəncələr, pis rəftarlar, mövcud sistemin, hakim siyasətin öz tənqidçilərinə qarşı tətbiq etdiyi belə heyvanı münasibət heç bir ölkənin daxili hökumətin öz işi ola bilməz. Bu, beynəlxalq problemdir.
Bu qlobal problemdir və hesab edirəm ki, beynəlxalq müstəvidə də fəaliyyət göstərən siyasi və hüquq mərkəzləri, güc deməli mərkəzləri bu məsələlərə adekvat olmalıdır. Olurlar mı? Artıq 10 gündür, yəni nə vaxt 10 gündən çoxdur ki, həbsdədir və 5 gündən çoxdur ki, azlıq eləyir. Bir reaksiya var mı onlardan? Görmüşsünüz mü? Sizi qane edir mi? Demək, acılıq aksiyası ilə bağlı ortada olan bir beynəlxalq reaksiya yoxdur, amma həbs ilə bağlı Dövlət Departamenti, Avropa Birliyi reaksiyalar veribdir, dərhal azadlıq hüququnun tanınmasını bildiribdir. Eyni zamanda ABŞ-ın, Avropa Birliyinin və Böyük Britaniyanın adındakı səfirlikləri də səfir səviyyəsində məsələyə münasibət qoyublar ortaya, hətta Bəxtiyar Hacibin 2 saat, həbsindən 2 saat sonra. Mən düşünürəm ki, bu məsələlərlə bağlı çağırışlar artıq başqa bir tona keçməlidir. Bugün Bəxtiyar Hacıyev nəyin qurbanı olubdur? Sanksiyaların qurbanı olubdur. Bəxtiyar Hacıyev Magnitski aktı çərçivəsində ilk olaraq Azərbaycan siyasi tarixində Bantizmin şöbə rəisi Kərim Əlimərdanova qarşı tətbiq olunan sanksiyaya görə bugün həbsdədir. Və Azərbaycan hakimiyyəti bu xəbər çıxar-çıxmaz bir neçə saat sonra Bəxtiyarı cəmiyyətdən təcrid etməklə cavab verdi. Mən düşünürəm ki, artıq bütün beynəlxalq təsir və təzyiq metodları işə salınmalıdır ki, hökumətin belə bir azğınlaşmış siyasəti durdurulsun. Sanksiyalar da bunlardan biridir, şübhəsiz ki. Və genişləndirilmiş bir tərkibdə yüksək vəzifəli şəxslərin, nazirlərin, baş idarə rəislərin, generalların, hansı ki Azərbaycan cəmiyyətində bəllidir də bu işgəncələri tətbiq edən mərkəzlər haradır və onlara rəhbərlik eləyən vəzifəli şəxslər kimlərdir. Onların hesabında bu sanksiya siyasi genişlənməlidir. Bəxtiyar Hacıyev də bununla bağlı çox ciddi bir işlərin içində idi, mən sizə söyləyim və həbsindən əvvəl bizə bəlli idi ki, ABŞ-a onun səfəri gözlənilir. Məhz bu sanksiya siyasının məzmunu ilə bağlı, isimləri ilə bağlı. Bəxtiyar Hacıyev başqa tənqidçilər və müxalifətçilərdən, hüquq fəallarından fərqli olaraq təkcə ümumi çağırışlarda ritorika ilə, bəlağətlə kifayətlənmirdi. Konkret əməli işlərin içində idi. Təsadüfə də deyir ki, həbsindən əvvəl o Paris Sülh Konferansında dünyanın 10-a yaxın prezidenti ilə birbaşa təması zamanı məhz yenə də bu sanksiya məsələləri onun gündəminin əsas prioriteti idi. Daha sonra isə Avropa Birliyi Şərq Tərəfdaşlığı Proqramı çərçivəsində Bəxtiyarın Praqada qatıldığı tədbir oldu. Orada da Bəxtiyarın məruz qaldığı hallar, inzibati və cinayət təqibləri, işgəncəyə məruz qalması yüksək tribunadan səsləndirildi. Bir mənalı ola bilər, qarşılanmasın verəcəyim sualı da. Bəlkə bir Bəxtiyar Hacıyevin həm həbs olunmasında elə rolu onları oynuyor. Çünki biz çox görürük ki, bu Avropalı siyasətçilər, deputatlar, hansılar ki bizim tərəfdən yəni onlara şikayətlər olunur, danışılır, onlar da elə belə deyək də, mən tam açıq deyim, satırlar ki, sizin haqqınızda, Azərbaycan hökuməti haqqında filan-filan bizə tənqidlər gəlir və bunu deyən, məsəl üçün, Bəxtiyar Hacıyevdir və yaxud da başqasıdır və sonra da cəzalandırırlar, sonra da arxada da heç durmurlar. Bəxtiyar Hacıyev kimlərin arxasında durmurlar. Nə qədər güvənirsiniz siz? Bilirəm, yəni sizin özünüzün də təmaslarınız olur, səfirliklərlə, Avropalı təşkilatlarla. Nə qədər güvənirsiniz, nə qədər səmimidirlər bu işdə? Yəni özlərini həm sizlə əməkdaş kimi göstərirlər, həm hökumətlə amma yaxşı da əməkdaşlıq edirlər. Tural bəy, mən inanıram ki, siz əminsiniz, amma bizi izləyən dostları da auditoriyanda əmin eləmək istəyirəm ki, fəaliyyətimiz prinsipial və açıq müstəvi üzərindən qurulur. Mən də prinsipial və açıq sürətlə söyləyirəm ki, elə bir dərin inamım yoxdur. Çünki bu illər ərzində təkcə Bəxtiyar Hacıyev məsələsi ilə bağlı yox. Digər işgəncə reallıqlarına, tərtərdən tutmuş, digər pis rəftarlara qədər son 30 ilin təcrübəsini götürək də, reaksiyalar ya ləngiyibdir, ya qeyri-adekvat olubdur, ya da kifayət qədər yumuşaq, narahatıq, sarsılmışıq kimi ifadələrlə yekunlaşdırılıb məsələ. Ona görə də, amma hüquq müdafiəçiləri olaraq bizim hazırda bu ünsiyyəti, təması, kontaktı, məlumat mübadiləsini, davamlı çağırışları etməkdən başqa yolumuz yoxdur. Bu, yəni, o demək deyil ki, adını çəkdiyiniz siyasi güc mərkəzləri, səfirliklər, beynəlxalq təşkilatlar və s. bizdən ötürü çox ciddi bir istinadgah və yaxud belə deyil, ümid yeridir. Elə deyil, elə deyil. Əgər bunun əksi olmuş olsaydı, bugün Azərbaycanda kifayət qədər tanınmış, sözünün çəkisi olan, beynəlxalq dairələrdə... Rüfət hardan gəlir, Rüfət bəy? Rüfət hardan gəlirsə, o aparatı...
Deyəcəyim sözləri istərdim ki, Rüfət bəy özü də eşitsin. Görə indi problemi həll edeyim mi? Rüfət bəy. Rüfət bəyin problemi həll olunmur. Mən düşünürəm ki, bu Avropalı siyasətçilər, təşkilatlar, bunlar ikiyüzlülük nümayiş etdirirlər. Azərbaycan hökuməti ilə iqtisadi maraqlara gedirlər, pul alırlar, verirlər və sadəcə o Rüfət Səfərovun rəhbərliyi etdiyi təşkilatlar, insan haqları təşkilatı, yəni səmimi fəaliyyət göstərən Azərbaycandakı bəzi şəxslərlə görüşürlər ki, xala xətrin qalmasın. Xala xətrin qalmasını biz bunlara da görüşürük. İnsan haqları məsələsinin problemini biz Azərbaycanda bununla bağlı dinləyirik. Yeri gələndə tövsiyələrimizi İlham Əliyevə və ölkənin rəhbərliyinə çatdırırıq. Rüfət bəy, eşidirsiniz? Siz təsəvvür edin ki, Tural bəy, çox üzr istəyirəm. Vəziyyət o qədər azınzaqlıdır ki, dostumuzun bu taliyi o qədər narahat edicidir ki, qarşımda notebook, əlimdə öz telefonum, burada isə mənə aidiyyatı olmayan bu telefon arxadadır və mən də çaşbaş qalmışam ki, bu səs hardan gəlir. Yəni, indi aydın oldu ki, mənə aid olmayan başqa bir telefon var burada, kompüterin arxasında. Aydın, o səsindəki problem həll olundu o zaman. Bəli. Yəni, onu təsindən qısıtladısınız. Mən bunu demək istəyirdim. Mən izləyicilərə də sizin texnik probleminiz olan vaxt dedim. Sizə elə gəlmirmi ki, əslində mənə elə gəlir ki, Avropalı siyasətçilər, təşkilatlar həm sizinlə əməkdaşlıq edirlər, üzdə görsənirlər, güya üzərlərinə götürdükləri öhdəlikləri, biz Azərbaycanda vətəndaş cəmiyyətinin üzvləri ilə də görüşürük, onların Azərbaycanın insan haqlarının problemini dinləyirik, sadəcə dinləyirik və geri gələndə Azərbaycan hökumətinin tövsiyələr edirik. Amma əsas maraqları Azərbaycanda iqtisadi maliyyə maraqlarıdır, alışdı, verişdi, qazdı və s. ki, bunların öhdəsindən, yəni üstündən gələ bilmirlər, keçə bilmirlər, daha üstə əsas məsələ onu götürürlər və yəni belə deyək də çox üzr istəyirəm ifadəmə görə, amma sizin kimi fəalları da bir istifadə edirlər həmçinin. Yox, Tural bəy, mən əslində məhdudluq eləyirik. Tək siz yox, ümumiyyətlə Azərbaycanda siyasi təşkilatlar, nə bilim Azərbaycanda hansısa bir səfir kimdənsə görüşür, bizim müxalifətçilər və yaxud da ki, fəal şəxslər üçün belə qürur hissi olur ki, bizimlə görüşürlər. Amma əslində aldadırlar. Sadəcə bu görüntüdür. Biz insan haqlarına susmuruq. Bu fəallarla da görüşürük. Amma arxada Azərbaycan hökumətindən də alış-verişini də edirlər. Tural bəy, deyirlər. Mən sizə söyləyim. Bizim görüşlərimiz zamanı onların hərəkətsiz davranışları ilə bağlı kifayət qədər birbaşa tənqidi qeydlərimiz olur. Xatırladıram nəyi? Bəxtiyar Hacıyevin ikinci dəfə uğurlandığı həmin o məsələ ilə bağlı biz Avropa Birliyinin başıdakı ofisində görüş keçirdik. Zaur Əkbər, mən və Bəxtiyar Hacıyev. Bir neçə xarici ölkələrin səfirliklərinin müşavirləri, müavinləri də orada iştirak edirdi. Bəxtiyar Hacıyev orada çox açıq və kəskin surətdə, mən də təbii ki ona dəstək verdim, onların fəaliyyətini, qeyri-adekvat davranışlarını tənqid etdi. Eyni zamanda məndə olan məlumata görə Avropa Birliyi Şərq Tərəfdaşlığı proqramı çərçivəsində Praqadakı tədbirdə də Bəxtiyar Hacıyev yenə də açıq surətdə fəaliyyətlərini tənqid edibdi. Yəni, mən daha əvvəlki nitqimin əvvəlində söylədiyim kimi, bu təmaslar, bu kommunikasiya, beynəlxalq təşkilatlarla ABŞ Dövlət Departamenti, Avropa Birliyi, Avropa Şurası, onların institutları ilə bizim təmasımız, məlumatları verməyimiz, onlardan indiki halda imdad diləməyimiz o demək deyil ki, kifayət qədər inama sahibik. Mən sadəlövh olaram və yaxud əslində deyərəm, simasızlıq olar, mən durum yalandan danışım burada ki, bəs bu çağırışlara çox ciddi reaksiya verəcəklər. Yox, elə deyil. Elə deyil. Sadəcə mən nə etməliyəm və digər dostlar indiki hüquq müdafiə təşkilatları nə etməlidir? Bütün qanunlara, qaydalara, qeyd elədiyim kimi, prinsiplərə, qeyri-zorakı alətlərə biz baş vururuq, alınmır. Azərbaycan hökumiyyəti bundan hesablaşmır. Sadəcə bizim güman yerimiz qalır əvvəlki təcrübələr. Əgər beynəlxalq təşkilatlar, Qərb və Avropa çox ciddi surətdə xitablarda və çağırışlarda, danışıqlarda bulunsalar, sanksiya və digər beynəlxalq tədbirlərin dili ilə danışsalar, Azərbaycan hökuməti bununla hesablaşır. Mehman Hüseynov misalını, Tofiq Yaqublu təcrübəsini, Mehman Əliyevin 2018-ci ildə həbsi və ona verilən reaksiyanı mən elə belə bunu xatırlamadım. Və Salih Rüstəminin ötən ilin dekabr ayında azadlıq əfsəsi keçirməsi, ondan 2-3 ay sonra azadlığa çıxması, elə bilməyin ki, bu biz hüquq müdafiəçilərinin, Azərbaycan cəmiyyətinin rəyi ilə baş tutdu. Hakimiyyət bu dəqiqə
hüquq müdafiəçisini adam yerinə qoymursa, gəl açıq danışaq da Tural bəy. Adi sıravi vətəndaşı, yəni ümumiyyətlə heç bir fəallıqda görünməyən insana necə davranacaq? Ona görə də bizim indiki halda yalnız və yalnız ümidimiz, mən qeyd elədiyim, o mərkəzlərədir. İstəsələr edə bilərlər, hansı ki təcrübə etibarilə bunların şahidi olmuşuq. Bəlkə əvvəllər Mehman Hüseynov zamanında, Mehman Əliyev vaxtında bu olaylar onların həbsi olan zaman Azərbaycan hökumətinin aralarında intriqalar yaranmışdı, problemləri bir qədər var idi, indiki kimi deyildi. Bəlkə indi araları yaxşı deyə daha insan haqları onlar üçün ikinci məsələ olubdu. Yəni bizim bilmədiyimiz o qədər hökumətlər arası əlaqələr var ki. Tural bəy, onsuz da Əliyev hakimiyyətinin bütün siyasi mərhələlərində Qərb və Avropanın bizə münasibətdə insan haqları mövzusu, hüquqlarla bağlı narahatçılıqlar arxa planda olub. Birinci, çox təəssüf hissi ilə qeyd eləməliyəm də, enerji maraqlarıdır, iqtisadi sövdələşmələrdir, kontraktlardır və ondan gələn mənfəətlərdir, açıq söyləyirəm. Ondan sonra o da zaman və yer olsa insan haqları ilə bağlı deməli problemlər qaldırılır. O da insan haqları ilə bağlı mən bütün qaldırılmış məsələlərlə bağlı demirəm. Gələk insan işgəncəyə məruz qalsın, gələk insan ölüm ayağında olsun, gələk insan aclıq aksiyası edərkən saxlanılıb, qandallansın, karsa aparılsın, qan qussun, həyəcan siqnalı qaldırılsın, bundan sonra isə dediyimiz bu möhtəbər siyasi və hüquq mərkəzi reaksiya versin. Bu acı reallıqdır. Və bunu danmaq, mən bilmirəm indi həmkarlarım, digər aktivistlər, əlaqədə olan dairələr başqa cür fikirlərdir. Bunu danmaq sadəcə olaraq mən öz payıma deyirəm, simasızlıqdır. Bunu, çünki acı gerçəklikdir. Görürük də biz də. Biz görürük ki, bugün Bəxtiyar Hacıyev kimi ictimai fəala qarşı necə münasibət göstərilir. Və hələ bir iki bəyanatla işi yekun biliblər. Ona görə də biz nəyə ümid edirik? 11 il bundan qabaq Bəxtiyar Hacıyev yenə də saxta ittihamlar üzərindən həbs olunarkən, saxlanılarkən, o zaman onu kim xilas etdi? Açıq deməliyik də. Azərbaycan cəmiyyəti xilas etdi onu bəyəm. Yoxsa o dövrün fəalları, aktivistləri yox. Həmin dövrdə dövlət katibi Clinton və kifayət qədər yüksək vəzifəli şəxslər, senatorların ard-arda təzyiq və təsirləri. Və təsadüfü deyil ki, siz də mən də xatırlayırıq ki, həmin dövrdə Bəxtiyarın azadlığa çıxmasından bir neçə saat sonra ABŞ səfirliyində xanım Clintondan görüş olmuşdu. Bunlar olmasa, Bəxtiyarlar, Rüfətlər, Turallar və digərləri hakimiyyətin əlində bugün məhv etmək üçün an məsələsidir. İnanın mənə ki, əllərində olsa, mən də hər sən ki səsləmişəm də, əllərində olsa, bu yayımdan sonra da istənilən hərəkəti, istənilən irəncilikləri ilə mənim üçün də, digərləri üçün də əsirgənməzlər. Qoy olsun. Biz Avropalılardan qərbdən narahat olurlar ona görə. Bəlkə hesab edirlər ki, yəqin də, mən açıq deyim, tam qapalı bir mühitə nail olsalar, bütün kommunikasiyalar, bütün sosial şəbəkələr, platformalar məhdudlaşdırılsa, bizim informasiya çatdırmaq, əlaqələndirməyimiz mümkün olmasa, tam əminliklə sizə deyirəm, tərtərdəki 2000-ə yaxın hərbiçiyə göstərdikləri o münasibəti bütün azərbaycanlılara, yəni tənqidçilərdən söhbət gedir də, tətbiq eləməkdən bunlar çəkinməzdir. Tam rahat surətdə bunu edərlər. Nisbətən saxlayan, məsuliyyətə az da olsa cəlb eləyən beynəlxalq reaksiyalardır. Bunlar açıq danışaq da, Prezident İlham Əliyev 3 il bundan qabaq Mehman Hüseynovu azadlığa buraxardı. Ya və yaxud Mehman Əliyevi ona görə həbs etdirmişdilər ki, bir həftədən sonra azadlığa buraxsınlar. Və yaxud Tofiq Yaqublunu ona görə şəhərin mərkəzində tamamilə saxta motivlər üzərindən həbs etmişdilər ki, o acil aksiyası edəndən sonra azadlığa buraxsın. Yox, qətiyyən. Bunların fikri odur ki, bu tənqidçiləri bir-bir-bir sıradan çıxarsınlar. Kimisini şantaj eləsin, kimisi zaman-zaman olub da pulun maddi nemətin müqabilində sındırılsın, kimisi öldürülsün. Elmarı kim öldürdü? Bunlar öldürdü də. Kim öldürdü də Elmarı da? Kim öldürübdü? Mozambikin hansısa dairəsi gəlib gül eləmədi ki, onun qapısının ağzında. Elmarı bunlar öldürdü qapısının ağzında. Elmar Hüseynovun öldürülməsi məsələsi mənə təxminən bir ay əvvəl detallar mənə məlum oldu. İlham Əliyev 2005-ci ildə Milli Təhlükəsizlik Nazirliyinin binasının bir tədbirində iştirak edir və orada olan generallar, keçmiş Eldar Mahmudov, indiki DTX rəisi Əli Nağıyev, Akif Çovdorov və bir neçə yüksək rütbəli Milli Təhlükəsizlik əməkdaşları. O zaman İlham Əliyev öz aralarında sadəcə belə bir ifadə işlədi. Yəni orada olan məlumatdır, orada olan iştirakçılardan birinin sızdırılmış məlumatdır. Bunu susturan olmayacaq. Elmar Hüseynovu çəkir, Elmar
bunu susturan olmayacaq deyib sadəcə oturur masaya, sonra başqa söhbətlərə keçirlər. Yəni sadəcə onun sifarişi belə gəlibdi. Ondan sonra Akif Çovdarov, məlumat belə verildi ki, Akif Çovdarov bu İlham Əliyevin bu replikasını dediyi sözü belə anlayıb ki, bunu öldürmək lazımdır. Bunu öldürmək lazımdır və öz başına MTN təbii ki, Eldar Mahmudova məruzə edərək bu planı qururlar və baxmayaraq ki, Elmar Hüseynovun evi Qara Qarayev 39 ya 40 ünvanındadır. Arası 300 metr arası. O vaxt MTN-in Nizami rayonunun MTN-i 300 metr arası var idi. Və baxmayaraq ki, günlərdir, həftələrdir Elmar Hüseynov izlənilirdi həm MTN əməkdaşları tərəfindən, evinin yaxınlığında post qurulub o izlənilirdi. Buna baxmayaraq, ölümündən 1-2 gün öncə məlumat verilir ki, MTN-nə, Nizami rayon MTN-nə məlumat gəlir və o vaxtı MTN-in də Nizami rayon üzrə koordinatoru, hazırki DTX rəisi Əli Nağıyevin qardaşı Vəli Nağıyev idi ki, izləmə dayandırılsın və uzaqlar post orada polis, xüsusilə polislər oradan uzaqlaşdırılır. Polisdən uzaqlaşdırılır və ondan sonra da evinin qarşısında güllələnir. Bir daha altını çizərək vurğulayıram ki, necə ola bilər ki, MTN 300 metrlik məsafədə yerləşən Elmar Hüseynovun evi ilə MTN arasında 300 metr məsafə idi. Və daimi izlənilirdi o. Belə olan halda necə öldürüldü? Yəni, mən təhkik etdim bu proses baş verib, tapışırıq necə baş veribdir. Bu çox dəqiq və sızdırılmış bir məlumatdır. İlham Əliyevin görüşü əsnasında MTN işçiləri ilə onların binasında sadəcə bir replikasından Akif Çovdarovun götürdüyü. Və ondan sonra da gördünüz də Akif Çovdarov başqa məsələlərlə bağlı həbs olunur və sonra da rahatçılıqla çıxır. Çünki bunu bu adamın iştirak etdiyi və haralardasa da qeydiyyatını apardığı, qeyd etdiyi çox böyük cinayətlər var ki, bu yəni ölkənin lap birinci şəxsinə kimi gedib çıxır ki, bu təkcə öldürülməklə, deyək ki, öldürüb Akif Çovdarovu qurtara bilərdi. Necə ki, başqa MTN-çilər müəmmalı şəkildə həbsdə öldü. Yəni, bunu da gördük biz. Amma bu öldürülmək rahatlı çıxdı, sonra da Rumkanı belə, mən gücləyəm, mənə kimsə bata bilməz. Yəni, inandırıram sizə ki, bax, bu canlı yayma, çox güman ki, bu Akif Çovdarov və onun kimi digərlər də baxır, indi bu dəqiqə bizə gülürlər. Mən tam əminliklə, çünki o Akif Çovdarovu tanıyıram, axı şəxsən tanıyıram, hardan bilirsiniz də, 9 aylı cəzaevində bərabər saxlanmışıq. Və yeri gəlmişkən, o dediyi kimi, necə deyirdi, deyirdi ki, bu ölkədə bir dənə cinayətkar mənəm, açıq deyirdi, tam səmimi deyirəm. Eyni ifadəni, indi baxıram, bu balaca Akif, bir saylı Bakı İstintak Təzidxanasının rəisi bu Elnur. Bu canlı yayımdan birbaşa elə onun özünə mən müraciət edirəm. Bu dəqiqə Bəxtiyar Hacıyev sənin rəisi olduğun Kürdəxanında bir zəli Bakı İstintak Təzidxanasının deməli orada saxlanılır. Yəni bilavasitə Elnur, sənə deyirəm. Sən onun taleyinə məsulsan. Təbii ki, sənə göstərişlər gəlir, hansı qüvvələr tərəfindən də onu deməyə ehtiyac yoxdur, aydındır. Və o belə bir ifadə işlədibdi ki, mən də cinayətkaram. Burayın cinayətkarı mənəm. Belə bir ifadə işlədibdi Bəxtiyar mövzusu ilə bağlı. Və deyirəm, sən bizi xüsusilə də təbii ki, məni yaxşı tanıyırsan, bir saylı Bakı İstintak Təzidxanasında rəis kimi fəaliyyət göstərməzən qabaq, Şüvalanda fəaliyyət göstərmişsən rəis olaraq. Bir zaman mənim də ora etap eləyəndə həmin dövrdə xidmət eləyirdi, yəni oradaydı. Xatırladıram sənə həmin dövrdə bizim o diyaloqu. Təsəvvür edin ki, Tural bəy, mən ora etap eləyiblər, bu məni ora qəbul eləmək istəmir. Eşidirəm ki, deyir ki, bu zibili buradan götürün aparın, hardan gəlmişdi ora. Yəni, mən Kürdəxanındaydım bir saylıda. Apellyasiya şikayətindən sonra, Şirvan Apellyasiya Məhkəməsinin qərarından sonra məni etap etdilər Şüvəlanı. 3-4 saat orada saxlayıb filan, mənə başladı yersiz-yersiz suallar verməyə. Ay, pulu hardan almışdın, məsəl üçün, sən müstəntiq işləyəndə, prokurorluq işləyəndə maşın almağa. Maşının qiymətini söylədim, mən bildirdim ki, mənim atamın, anamın, özümün əmək haqqıları, qanunun legitim maliyyə əsaslarımız kifayət imkan verir ki, o maşından da artıq avtomobil əldə edir. Amma mən sənə sual verirəm, bəs sən o bunları hardan əldə edirsən? Deyir, mən açıq surətdə deyirəm, bax, açıq özü də eşidir. Mənə qayıtdı ki, mən rüşvətxoram da.
İndi də o sözü inkişaf elətdirib, deyir, mən cinayətkaram da. Amma orada da mən ona bir sözü xatırlatdım. Yanında da o hansı sözüydü. Bildirdim ki, Səddam Hüseynin və onun qurduğu sistem, Muammar Qaddafi və onun qurduğu sistem və aqibəti. Bildirdim ki, yoxsa onların maliyyəsindən, milyardlarından daha artıqdır sən və sənin sahiblərinin vəsaitləri. Tam səmimi deyirəm. Bax, ikimizin arasında belə bir söhbət oldu. Ondan sonra mən bir ay orada qaldım. Hansı ki, orada da kameraya daxil olanda mən dəhşətə gəldim ki, əgər burada mən bir həftə yaşayası olsam, yəqin ki, buradan sağ çıxmaram. Şükürlər olsun, Allaha müşkür ki, mən orada bir ay qaldım. Sonra etap etdilər. Eyni hərəkəti indi Bəxtiyara sərgiləyirsən sən. Nəzərə al ki, Elnur və sənin sahiblərin və sənin yiyələrin, sənə nəzarət eləyənlər, nəzərə al ki, bugünün sabahı da var. Heç şübhəsiz ki, sizin bu zorakılıqlarınızın, sizin bu hərəkətlərinizin, sizin bu vəhşicəsində davranışlarınızın qabağında əlimizdə imkan oldu olmadı, səlahiyyət oldu olmadı, adekvat cavab verməyəcəyik biz. Çünki zorakılığa bilməli olaraq həmişə biz rədd cavabı vermişik. Amma əmin olun ki, bu davranışlarınızı davam elətdirin. Etdirdikcə də sizin qanun və qanun tələbləri məsuliyyəti qarşısında məsuliyyətinizin dərəcəsi qalxacaq. Bir zaman gələcək. Və düşün, Elnur və sənə bu göstərişləri verən şəxslərə xitab edirəm. Hər göstərişi verəndə, hər təlimat gələndə dinməz, söyləməz, qul tək icra etməkdən yayın. Bir düşün. Bir düşün. Başa düş ki, mən Fikrət Məmmədova buradan çağırış edirəm. Ceyhun Həsənova deyirəm. Başa düş ki və anlayın ki siz Fikrət Məmmədova, Ceyhun Həsənova. Bəxtiyarın yerində bugün sənin övladın, sənin oğlundur. Ceyhun Həsənova və Fikrət Məmmədova deyirəm. Sənin oğlun təsəvvürlə ki, Karsda qan qusur. Necə hiss eləyirsən özünü? Nazir və rəis sizə deyirəm mən. Sənin oğlun hesab elə ki, qanunsuz surətdə mühakimə olunur. Acılıq əksəsi keçirdir. Eşidirsiniz məni, Tural bəy? Rüfət bəy, buyurun. Devam edin. Hansı hisslərin altında olarsınız siz? Bugün bu işləri həyata keçirən bilavəsdə Fikrət Məmmədov və Ceyhun Həsənov. Hansı ki, Bəxtiyarın taleyinə cavab deyirsiniz də sizdə? Adam acılıq əsası keçirdir. Siz bunu qandallayırsınız. Səhər saat 5-də bumbis kimi aparır, kamerada saxlayırsınız, su verirsiniz, məzələnirsiniz bundan. Və Bəxtiyar, üzr istəyirəm, bayra gedir, kiçik bayra qan gedir, ifraz eləyir. Övladınız, bax, qızınız, oğlunuz, nəsliniz, əqrabanız, kimsə belə gündəmdə olsa, vəziyyətdə olsa, durumda olsa, hansı hisslər keçirərsiniz siz? Hansı? Mən sual edirəm sizə. Yoxsa elə bilirsiniz ki, qorxuruq, çəkinirik, dəfələrlə söyləmişəm. Şəxsi mənfəətim baxımından mənim heç bir narazılığım yoxdur. Yaşayışım. Mən Azərbaycan cəmiyyətində bunu xitab eləyirəm. Tam açıq danışıram. Terminologiyadan, istilahlardan, kateqoriyalardan və s. tam açıq danışıram. Qoy bu işgəncə qərarlarda başa düşsün, anlasın, bizi izləyən dostlardır. Və yəqin ki, bu vəziyyətdən dolayı başa düşürsünüz mənim bu emosional halımı da. Bir insandır, onun haqqıdır və üstəlik də mənim dostumdur və mənim məsləkdaşımdır. Onun bu durumuna qarşı mən artıq daha soyuqqanlı yanaşa bilmirəm. Mənim şəxsi mənfəətim yoxdur. Kifayət qədər yüksək surətdə hər zaman mən maddi cəhətdən təmin olmuşam. Sağ olsun, atam, anam işləyiblər. Heç belə, heç nədən məşğul olmasam belə, tam səmimi deyirəm. Evim, eşiyim. Bax, burada oturmuşam, atamın evidir, o birisi tərəf öz evimdir. Heç nəyim mənim maddi cəhətdən asılacağım heç bir zaman olmayıbdır. Bugün də yoxdur. Mən nəyinsə neymətin, pulun, paranın, sosial problemlərin qayğısında deyiləm. Qeyri təvəzzükar kimi səslənə bilər. Mən istəyirəm ki, sadəcə olaraq Azərbaycanda belə bir ağır mənzərə aradan qalxsın. Mən dayana bilmirəm, dözmə mümkün deyil də bu insanlara qarşı niyə belə münasibət göstərilir? Aydın Rüfət bəy, bir iki sualım olacaq sizə, bir iki sualım olacaqdır. Bildiyim qədərilə Cəfər Əhmədov sizin təşkilatın üzvüdür də, o acılıq aksiyasına başlayıbdır. Demək, nədir məsələ? Tural bəy, çox ciddi texniki problemlər yaşandı, məkan və s. məsələlərlə bağlı. Ona görə də Zəfər Əhmədov və digər dostlar acılıq aksiyasını davam etdirmək imkanı olmadı. Amma mən düşünürəm ki, hazırda bir məkan axtarışındayıq. Əgər... İnşallah partiyası keçənlərdə bir dəfə olmuşdu, özlərinin otaqlarını vermişdilər. Müraciət etdiniz, onlar cavab vermədilər mi? Tural bəy, hakimiyyət bugün biz tənqidçilərin istənilən yerdə özünü ifadə etməsinə çox dözümsüz yanaşır. Xatırlayırsınız da, biz hələ Bəxtiyar həbs olunan gün bir demək Azdır Rüfət bəy, 5 dəqiqədə zəhmət olması. Suallarıma konkret cavab verin. Aha. Demək
Demək ard-arda bu Bəxtiyarın vəziyyəti ilə bağlıdır. O ard-arda zənglər gəlir deyə ona görə də müraciətlərimiz oldu, mümkün olmadı. Yəni bu da ondan hesablanır ki, siyasi təşkilatlar, partiyalar özləri də kirayədədir və hakimiyyət heç vəsilə imkan vermir. Ona görə də biz yəni Müsavat partiyasına müraciət etdik. İcazə vermədilər mi? Dedilər. Mən bildiyim qədəriyle birinci tədbirimizə imkan verdiler. Arif Bey sağ olsun, müraciət etdik birinci tədbirimizə. İkinci acılıq aksiyasının keçirilməsi ilə bağlı Zaur Əkbər bununla bağlı müraciətlər etmişdi. Məndə olan məlumat budur. Çünki birbaşa mən etməmişəm. Mümkün olmadığı qeyd olunub. Məndə olan məlumat budur. Və eləcə də digərləri VIP-də də maneçiliklər törədilibdir. Çünki ona görə də davam gətirmək çətindir. Amma ev şəraitində də olsa bunu davam etdirə biləcəyik. Xatırlatma etmək istəyirəm. 23 dekabrda saat 15-də Fəvvarələr Meydanında etiraz aksiyası olacaqdır. Qoşulmaq istəyənlər qoşulsun. Üfət bəy çağırış edir ki, qoşulun öz haqlarınızı üçün. Bir mövzudan, yəni Bəxtiyar Hacıyev mövzusundan kənar, amma insan haqlarıyla, ümumiyyətlə haqlarla bağlı bir sualım var sizə. Azərbaycanda siyasi təşkilatlar var ki, məsələn, adlarını çəkdi, Müsavatdır, Azərbaycan Xalq Səhvəs Partiyasıdır və sairlərdir. Onların da haqları pozulur. Yəni fərd olaraq deyil, partiya olaraq haqları pozulur və öz partiyalarının haqlarının qorunması üçün də sözün açığı Azərbaycan şəraitindən, durumundan baxaraq onlar bərpa eləyə bilmirlər öz haqlarını və yaxud da məsəl üçün insan haqları siyasi partiyalar haqqında qanun istənilən kimi qəbul olunmadı. Onlar da yenə də buna bir şey edə bilmədilər, əllərindən bir şey gəlmədi. Sizə partiyalar, siyasi təşkilatlar, müxalifət partiyaları müraciət edirlərmi ki, müdafiə xətti, hüquq təşkilatı bizim də haqlarımızı qorusun, biz özümüz öz başımıza bacarmırıq, gücsüzü hökumətin bu zülmü qarşısında? Tural bəy, yox, belə bir müraciətlər daxil olmuyor. Biz əslində insan haqları pozuntuları varsa, bu müraciətlər olmadan biz tərəfdən öhdəlik qəbul olunur ki, yəni peşə fəaliyyətimizdən dolayı müdaxilə edirik və insanların hüquqlarını qorumağa çalışırıq. Amma hazırki aksiya ilə bağlı artıq zənglər daxil olur. Elə bu efir gedə-gedə baxıram ki, yazırlar, geniş dəstək verəcəklər. Bütövlükdə bu repressiv hərəkatdan, hökumətin siyasətindən ən müxtəlif tərəflər, segmentlər, siyasi partiyalar, dindarlar, vətəndaş cəmiyyəti fəalları, hüquq müdafiəçiləri, ictimai aktivistlər və s. hər biri öz payını götürür. Ona görə də müdafiə xətti məsuliyyəti öz üzərinə götürür hazırki aksiya çərçivəsində. O mənada ki, dinc və qeyri-zorakı olacaq toplantı. Azərbaycan cəmiyyətində bütövlükdə xitab eləyir ki, gəlin kriminal mahiyyətə, idarəçiliyə, işgəncə mühitinə birgə etiraz edək və hökuməti səsləyək ki, bu işgəncə, repressiya siyasətini durdursun. Bizim tələbimiz bundan ibarətdir və ümid edirəm ki, bu çağırışlara həssas yanaşacaqlar, Tural bəy. Ümid edirəm. Təşəkkür edirəm sizə, Rüfət bəy. Dəvətimi qəbul etdiniz və mövcud durumdan bağlı Azərbaycan ictimaiyyətini, azad söz izləyicilərini bilgiləndirdiniz. Minnətdaram sizə. Sağ olun, Tobi, sağ olun. Yayımdan çıxmadan öncə xahiş edirəm, yayımda bəyənin, paylaşın ki, bu söhbətlər başqa insanlar tərəfindən də izlənsin. Çünki bizim əlimizdə yalnız internet imkanları var. Sağ olun, qalın.